Nərimanov rayonu Mayakovski 10 ünvanında Memi mağazası işlədən Səmədova Rada öz problemi ilə bağlı Kanal 13-ə müraciət edib. Rada xanım deyir ki, 15 gün bundan qabaq mağazada su borusu partlayıb. Problemlə əlaqədar dəfələrlə su idarəsinə və mənzil kommunal istismar idarəsinə müraciət etsə də heç bir faydası olmayıb. Rada xanım deyir ki, su idarəsinin işçilərinin yeganə cavabı bu olub ki, gərək sərəncam verilə, biz də düzəldək. Buranı qazıb töküb gediblər, su təmiz su, yalanına bir taxta vurub, su partlayıb su krantı. Amma heç kim düzəltmək istəmir. Neçə dəfə su idarəsinə müraciət eləmiş, onlar gəlib qazıb töküblər buranı. Amma elə-elə də qoyub gediblər. Neçə dəfə zəng eləmişəm, qaynar xəttə 955-ə də, su idarəsinə də, Azərsuya da, heç kim eləmir. Su işçiləri gəliblər, Azərson işçiləri. Deyir ki, bizə gərək sərəncam versinlər, düzət, biz düzəldək. Bir dənə taxta vurub gediblər. Motorla su buralarında su qalxır, təzə motor deyənən kimi təmiz su, bulaşıq suya qaçır, cəmatın evinə gedir. Cəmatın uşağı içir o sudan, ailəsi içir, çay içirlər o sudan. Təmiz suna, natəmiz su qaçışır. Olmaz axı belə. Bu suyun təmizlənməsinə bilmirlər, o acər su göyə bilmir ki, nə qədər pul xərclənir təmiz suyun əldə edilməsi üçün. Heç kimi maraqlandırmır. Zərər yoxdur, gəlsin suyu buradan svark eləsinlər, mən özüm düzəldərəm yerin. Amma ki, suyu svark eləmək lazımdır, bu həmin o turbaları düzətmək lazımdır. Bu da onların işidir, mənim işim deyil. Ondan ötürü maaş alırlar dövlətdən. Heç kim də gəlirlər, baxırlar, gedirlər. Gəlib baxıb, gedirlər. Deyir, gələk, bizə rəis sərəncam verə, rəisində və içində döyür. Zekində müdürünə şikayət eləmişəm, Azərsuya da hər yerə. Heç kim baxmaq istəmir. Hansı rayonda bura? Nərimanov rayonu, Mayakovski 10. Azərsunun da qaynar xəttində də müraciət eləmişəm, iki dəfə zəng eləmişəm. Azərsunun özünün işçiləri də gəlib görüblər, onlar qazıblar da buranı. Azərsunun işçiləri qazıb. 2-3 dəfə də gəlib baxıb gediblər. Deyib bizə rəis sərəncam verməsə, biz heç nə edə bilmərik. Düzəltmək üçün sərəncam verməlidir. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.